Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə günün nəbzi verilişidir və bugünkü verilişimizdə biz Azərbaycan-Rusiya münasibətləri sentyabrın 1-də Prezident İlham Əliyevin Rusiya səfəri və Rusiya Prezidenti Vladimir Putinlə Azərbaycan Prezidenti İlham Əliyevin mətbuatı birgə bəyanatları, imzalanan çoxsaylı sənədlər, bu sənədlərin əhəmiyyəti barədə ətraflı fikir mübadiləsi aparacağıq. Əlbəttə studiyaya dəvət etdiyimiz qonaqlarla mən qonaqları təqdim etmək istərdim. Bizim qonaqlarımız Milli Məclisin deputatı, Azərbaycan-Rusiya parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Rasim Musabəyov, İqtisadiyyat Nazirliyinin Dövlətlərarası İqtisadi Əməkdaşlıq Şöbəsinin müdiri Hafiz Zeynalov və Azpromo'nun rəhbəri vəzifələrini icra edən Yusif Abdullayevdir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz. Studiyamıza minnətdaram. Hər birinizə Hafiz mənim istərdim ilk sualı sizə ünvanlayaq. Çünki cənab prezidentin sentyabrın 1-də Rusiyaya etdiyi səfər daha çox iqtisadi mahiyyəti ilə diqqəti cəlb edir. Təbii ki, burada siyasi məqamlar da var. Bu məqamlar barədə biz ətraflı fikir mübadiləsi aparacağıq. Amma öncə məsələnin iqtisadi tərəfinə istərdim toxunaq. Məlum olduğu kimi Rusiya Azərbaycan üçün idxal baxımından bir nömrəli tərəfdaşdır. Amma eyni zamanda Azərbaycanın qeyri-neft məhsullarının ixracı siyasında Rusiya birinci yer tutur və bu gün hər iki ölkə arasında iqtisadi əməkdaşlıq münasibətlərini daha da dərinləşdirən çoxsaylı sənədlər var. Sentyabrın 1-də bu sənədlərin siyahısına əlavələr daxil oldu. Ondan çox sənəd imzalandı. Ümumiyyətlə, bu sənədlərin əhəmiyyəti, iqtisadi əməkdaşlıq münasibətlərinin daha da dərinləşdirilməsi baxımından yaratdığı perspektiv imkanlar barədə hansı fikirləri söyləyə bilərsiniz? Buyurun. Rövşən müəllim, çox sağ olun, çox düzgün buyurursunuz. Ümumiyyətlə, Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi xarici siyasət kursuna olaraq müxtəlif ölkələrlə əməkdaşlıq əlaqələri yüksələn xətlə inkişaf edir və biz bu sıraya yaxın qonşumuz olan Rusiyanı da əlavə edə bilərik. Rusiyanın hazırda ticarət dövriyyəsi dinamik şəkildə inkişaf edir, investisiyalar sahəsində, yeni birgə layihələrin imzalanması sahəsində, iş adamları sahəsində əlaqələrin genişləndirilməsi bu sahədə mühüm addımlar atır. Qeyd etmək istərdim ki, keçən il Azərbaycandan Rusiyaya ixrac missiyası həyata keçirilmişdir. Bu il ixrac növbəti ixrac missiyasının həyata keçirilməsi nəzərdə tutulur. Azərbaycan-Rusiya əlaqələrinin inkişafında Azərbaycan-Rusiya İşgüzar Şurası fəaliyyət göstərir, aktiv şəkildə işləyir. Təsadüfi deyil ki, siz ticarət əlaqələrinin artımına toxundunuz. Mən bildirmək istərdim ki, Azərbaycanın xaricdə ilk ticarət nümayəndəliyi məhz Rusiyada təsis olmuşdur keçən il ərzində. Təbii ki, bu səfər çox zəngin xarakter etmək olar. Cənab Prezident cari ilin 1 sentyabr tarixində Rusiya Federasiyasının rəsmi səfər etdi. Səfər çərçivəsində bir sıra mühüm məsələlər müzakirə edildi. Məsələn, üzr istəyirəm, mən istərdim həmin sənədlərin bəzilərinin adını çəkim. Azərbaycan-Rusiya əməkdaşlığının əsas istiqamətlərinin inkişafı üzrə fəaliyyət planı, 5 yol xəritəsi. Məsələn, çox maraqlı bir sənəddir. İqtisadi əməkdaşlığın inkişafı haqqında saziş var burada. Daşınmaz əmlak hüququnun qeydiyyatı və kadastr fəaliyyəti sahəsində əməkdaşlıq haqqında saziş, sənaye sahəsində əməkdaşlığın möhkəmləndirilməsi haqqında saziş, turizm, idman, rəqəmsal nəqliyyat sistemi, bir sözlə bütün sahələri əhatə edir. Düzgün buyurursunuz Rövşən müəllim. Ümumilikdə 17 sənəd imzalanmışdır. Bəli. İmzalanan sənədlərin 11-i rəsmi sənəd, digər 6 sənəd isə iş adamları arasında əlaqələrin təşviqi, yeni birgə layihələrin həyata keçirilməsi ilə bağlıdır. Mən ilk öncə vacib prioritet sənəd kimi Azərbaycan Respublikası ilə Rusiya arasında iqtisadi əməkdaşlığın prioritet istiqamətləri üzrə birgə bəyanatı qeyd etmək istərdim. Bu sənəd dövlət başçıları tərəfindən imzalanmışdır. Bu sənəd mühüm iqtisadi əhəmiyyətə malikdir. Sənəddə iqtisadiyyat, ticarət, investisiyalar, sənaye, nəqliyyat, tranzit, logistika, İKT və digər sahələrdə əməkdaşlıq istiqamətləri xüsusilə Azərbaycanla Rusiya arasında 2024-cü ilə qədər müxtəlif sahələrdə əməkdaşlıq istiqamətlərini özündə əhatə edən fəaliyyət planının icra mexanizmlərindən toxunulmuşdur. Səfər çərçivəsində qeyd etdiyiniz kimi imzalanmış 11 sənəd gömrük, turizm, bəli. Hətta malların hava nəqliyyatı daşınması ilə bağlı gömrük uzmanları, bəli, qarşı mübarizə sahəsində qarşılıqlı fəaliyyət haqqında protokol. Nazirlər arası İqtisadiyyat Nazirliyi ilə Rusiyanın İqtisadi İnkişaf Nazirliyi arasında əməkdaşlıq haqqında saziş, İqtisadiyyat Nazirliyi ilə Rusiyanın Sənaye və Ticarət Naziri arasında əməkdaşlıq haqqında saziş, 2024-cü ilə qədər iki ölkə arasında əməkdaşlığın müxtəlif istiqamətləri özündə həyata keçirən uzun müddətli əməkdaşlıq proqramı və eyni zamanda çox mühüm əhəmiyyət kəsb edən fəaliyyət planını qeyd etmək istərdim. Bu fəaliyyət planında iki ölkə arasında əməkdaşlığın vacib elementlərini, istiqamətlərini müəyyənləşdirir və 2024-cü ilə qədər bir dövrə əhatə edir. Fəaliyyət planı ümumilikdə 5 istiqamət üzrə xarakterizə edə bilərik. Hansı istiqamətlərdir onlar, Rəfiz müəllim? Biz fəaliyyət planında qeyd olunan istiqamətləri yol xəritələri adlandırırıq. Birinci yol xəritəsi ticarət əlaqələrinin
inkişafı ilə bağlıdır. İkinci yol xəritəsi nəqliyyat əlaqələrinin inkişafı ilə bağlıdır. Üçüncü yol xəritəsi Azərbaycanda birgə layihələrin istehsalı ilə bağlıdır. Dördüncü yol xəritəsi büdcə sahəsində məlumat mübadiləsinin inkişafı ilə bağlıdır. Və eyni zamanda 5-ci yol xəritəsi qarşılıqlı səfərlərin həyata keçirilməsi və humanitar sahədə əməkdaşlıq məsələlərini əhatə edir. Mən istərdim ki, bu yol xəritələri haqqında xarakteriz edək və bunlar haqqında məlumat verək. Ticarət əlaqələrinin inkişafı ilə bağlı yol xəritəsində məlum olduğu kimi, keçən ilin ticarət dövrəsi 2,5 milyard dollar əhatə etmişdir və bu ciddi artım tempi müşahidə olunmuşdur. Eyni zamanda bu ilin 6 ayında da artım dinamikası müşahidə olmuşdur. Orada konkret olaraq nazirliklər üzrə hədəflər müəyyənləşdirilmişdir, icraçı qurumlar müəyyənləşdirilmişdir və illər üzrə onlara tapşırıq verilmişdir. Məsələn, ticarət dövrəsinin artırması ilə bağlı məlumat mübadiləsinin statistik məlumatları mübadiləsi, qarşılıqlı olaraq səfərlərin həyata keçirilməsi, Azərbaycanın Rusiyada ticarət evlərinin təsis edilməsi imkanlarının araşdırılması, digər sahələrdən qeyd etmək istərdim. Eyni zamanda bu sahədə iki ölkə arasında işgüzar şura fəaliyyət göstərir. İşgüzar şuranın bu sahədə verdiyi töhfələr və onlar arasında əməkdaşlığın genişləndirilməsi, regionlar arasında əməkdaşlığın genişləndirilməsi, Rusiyanın regionlarının Azərbaycan arasında əlaqələrin genişləndirilməsi, nəqliyyat sahəsində yol xəritəsində məlum olduğu kimi Şimal-Cənub nəqliyyat dəhlizi Azərbaycan və Rusiyanı əhatə edir. Bu sahədə əlaqələrin genişləndirilməsi, daşıma imkanlarının artırılması, logistik imkanların genişləndirilməsi, digər bir sahə Azərbaycanda yeni birgə layihələrin icrası nəzərdə tutur. Söhbət hansı layihələrdən gedir? Burada nəzərdə tutulur. Əczaçılıq sahəsində birgə zavodun tikintisidir. Azərmaşla Rusiyanın qaz şirkəti arasında birgə layihənin icrasıdır və eyni zamanda mühüm sənədlərdən biri səfər çərçivəsində işgüzar dairələri arasında imzalandı. Azərbaycanla Rusiyanın müvafiq qurumu arasında imzalanmış sazişə uyğun olaraq Azərbaycanda mülki xarakterli vertolyotların təmiri və onlara müvafiq xidmətlərin göstərilməsi, bu sahədə mütəxəssislərin mübadiləsi və qarşılıqlı təcrübə mübadiləsi. Digər bir istiqamət yol xəritəsi kimi büdcə sahəsindədir. Burada qeyd etmək istərdim ki, mövcud olan qanunvericilik mübadiləsi, mövcud Rusiya standartlarının Azərbaycan tətbiq imkanlarının araşdırılması, bu sahədə müvafiq protokolların imzalanması nəzərdə tutulur. 5-ci istiqamət kimi qarşılıqlı səfərlərin həyata keçirilməsi və humanitar sahədə əlaqələrin inkişafı ilə bağlı yol xəritəsidir. Məlum olduğu kimi, mütəmadi olaraq Rusiyanın Azərbaycan arasında qarşılıqlı səfərlər həyata keçirilir. Təsadüfi deyil ki, son 3 ayda cənab prezidentlərin iştirakı ilə 3-cü görüş keçirilmişdir. Bu sahədə də bir sıra istiqamətlər müəyyən olunmuşdur. Turizm sahəsində əlaqələrin inkişafıdır, təhsil sahəsindədir, idman sahəsindədir. Bir faktı qeyd etmək istərdim ki, turizm sahəsində də sənəd imzalanmışdır və eyni zamanda bu ilin ilk 6 ay ərzində Rusiyadan Azərbaycana səfər edən turistlərin sayı keçən ilin müvafiq dövrü ilə müqayisədə 5,4% artım müşahidə olmuşdur. Bu sənədlər artımı daha da intensivləşdirəcək. Bəli, doğru vurğulayırsınız. Dinamizm verəcək. Bəli. Eyni zamanda təhsil sahəsində əlaqələrin inkişafıdır. Rusiyanın universitetləri Azərbaycanda fəaliyyət göstərir. Bu sahədə yeni birgə layihələrin həyata keçirilməsidir. Bildirmək istərdim ki, imzalanmış sənədlər Azərbaycanla Rusiya arasında hüquq müqavilə bazasının zənginləşdirilməsi, birgə yeni layihələrin həyata keçirilməsi, işgüzar təşəbbüslərin stimullaşdırılması, yeni iş yerlərinin açılması, iş adamları üçün yeni üfüqlərin müəyyənləşdirilməsi istiqamətində çox mühüm addımlar. Təşəkkür edirəm, Avşan. Minnətdaram, kifayət qədər ətraflı məlumat verdi, sənədlərin əhəmiyyətinə toxundu. Amma biz istərdik ki, verilişimiz ərzində bu sənədlərin əsas istiqamətləri barədə də fikir mübadiləsi aparaq. Amma yenidən iqtisadi mövzuya keçməzdən öncə Rasim mənim istərdim ki, məsələnin siyasi əhəmiyyətinə toxunaq. Siyasi vacibliyinə bir nəzər salaq. Çünki Hafiz Məmli qeyd etdiyi kimi, bəli, Azərbaycan və Rusiya prezidentləri son 3 ayda 3 dəfə görüşüblər və ümumiyyətlə Azərbaycanla Rusiyanı siyasi, mədəni, sosial, humanitar, idman, təhsil bir çox sahələrdə, mən deyərdim, bütün sahələrdə əməkdaşlıq münasibətləri birləşdirir və eləcə də burada prezidentlər arasında səmimi dostluq münasibətləri və tarixi bağlılıq çox mühüm önəm kəsb edir. Ümumiyyətlə, yəni regionda əsas aparıcı dövlət olan Rusiya ilə Azərbaycan arasında əməkdaşlığın daha da inkişaf etdirilməsi baxımından, yeni perspektiv imkanlar yaratmaq baxımından sentyabrın 1-də edilən bu səfərin əhəmiyyətini necə xarakterizə etmək olar? Siyasi baxımdan sinifçilərimizə işləyir. İqtisadiyyatdan geniş danışdıq, humanitar. Heç biri dövlətlər arasında etimad olmadığı halda,
daimi yüksək səviyyədə diyaloq aparılmadığı halda o münasibətləri, o imzalanmış sənədlər sənəd kimi qalardılar və bəlkə heç o sənədə gedib çıxa da bilməzdilər. Bəli. Təbii iqtisadi maraqlar əlaqələri tələb edir. Yəni, Gürcistanın heç Rusiya ilə diplomatik əlaqələri yoxdur, ancaq müəyyən ticari dövriyyəsi mövcuddur. Ancaq müqayisə üçün baxın, yəni o Soçi görüşündə də səslənmişdi ki, Rusiyanın Azərbaycanla ticari iqtisadi dövriyyəsinin həcmi Rusiyanın İran, üstəgəl Ermənistan, Gürcistanı üstəliyir. Bəli. Təbii, bu münasibətlərin bünövrəsi siyasətdir. Azərbaycan rəhbərliyin və Rusiya rəhbərliyi arasında daimi yüksək səviyyədə diyaloqdır, etimaddır və bunlar olan yerdə təbii bir uzun müddətli planlar nəzərdən keçirilir və onları icra etmək olur. Bünövrədə budur, ancaq mən istəyərdim bir əlavə dedim ki, bu təkcə Azərbaycanda və Rusiyada birgə fəaliyyətdən söhbət gedmir. O cümlədən mən gördüm, üçüncü ölkələrdə birgə fəaliyyətdən gedir. Azərbaycan Türkiyədə STAR böyük bir müəssisəni tikir və orada imzalandı ki, onu tikir və o layihənin arxasında Azərbaycan durur, SOKAR durur və orada emal olunmaq üçün nefti, təkcə Azərbaycan nefti yox, Ural, yəni Rosneftdən 1 milyon ton neft ildə alınıb o müəssisədə emal olunacaq və yüksək səviyyəli mallar buraxılacaq. Bu, onu göstərir ki, indi eyni zamanda müəyyən layihələr var ki, Azərbaycan, Rusiya birgə İrandan, yəni üç tərəfli layihələr gündəliyə gələcək ki, bunlar göstərir ki, Azərbaycan-Rusiya münasibətləri təkcə iki tərəfli formatdan daha geniş formata çıxa bilir. Regional əməkdaşlıq. Regional əməkdaşlıq. Amma eyni zamanda, Rasim müəllim, yəni biz hər iki ölkə arasında münasibətlərin danışarkən burada regional təhlükəsizliyə xüsusən önəm verməliyik. Evet, çünki həmin o məqam mətbuata birgə bəyanata səsləndi. Bəli, təhlükəsizlik olmayan yerdə, yenə deyirəm, bütün bu layihələr havada qala bilər. Bəli. Yəni, uzun müddətə hesablanan iqtisadi layihələr, böyük maliyyə tutumu olan iqtisadi layihələrin mütləq şəkildə siyasi bünövrəsi olmalıdır. Təbii. Təhlükəsizliyin təminatı birinci növbədə nəzərdən keçirilir və düşünürəm ki, o planlar ki, cızılır və o layihələr gələcək üçün düşünür, eyni zamanda o təhlükəsizlik məsələrindir, o tam açıq, orada açıqlanmasa da ancaq bizim hərbi texniki sahədə əməkdaşlığımızın genişlənməsi nəzərdə tutulur və cənab prezident İlham Əliyev onu öz çıxışında bilavasitə səsləndirdi. Dağlıq Qarabağ məsələsi təbii gündəliyi də var və o konfliktin sülh yolu ilə həlli üçün Rusiya tərəfindən səylərin artırılması nəzərdə tutulur və baxın, uzaq vaxta saxlamadan demək olar ki, Soçiya Paşinyan çatdırılır ki, onun ilə bu məsələlər müzakirə olsun və baxın, dalbadal o səfər qabağı cümdü yenidə Dağlı Qarabağa, onun arxasıca Ermənistanın indiki prezidenti də ora getdi ki, anlayırlar yəni, ki... Ermənistan narahatlıq hiss olunur. Məsələn, bu səfərdən sonra və yerdən bəyanatlardan sonra. Məsələn, çox üzr istəyirəm, Azərbaycan prezidenti mətbuata birgə bəyanatı bildirdi ki, Rusiya bizim qonşumuz, tarixi tərəfdaşımız və dostumuzdur. Biz hesab edirik ki, münaqişənin nizamlanmasında Rusiyanın səyləri davam edəcək. Və Vladimir Putin bildirdi ki, Minsk qrupunun əmsədri kimi Rusiya bu münaqişənin sülh yolla nizamlanmasına bütün mümkün köməkliyi göstərməkdə davam edəcək. Və ən əsası siz bir qədər öncə qeyd etdiniz, iki ölkə arasında təbii ki, silah, yəni silahların satışı prosesi. Xüsusən də Azərbaycanın bugün Rusiyadan aldığı silahların, yəni hərbi təyinatlı məhsulların dəyəri 5 milyard dolları keçir və artım tendensiyası davam edəcək. Yəni, mütləq deyil ki, bu indi 5 milyardlıq silah almışıq, amma bu üstünə 5 milyard da gələk. Bu mütləq deyil. Hı-hı. Yəni, bu hərbi sahədə orada yəni, hansı tələbatlar var, ancaq hər bir halda o alınan silahların ehtiyat hissələri var, o silahlara xidmətlər lazımdır, texniki xidmət, ayrı məsələlər və onlar təbii o hərbi texniki əməkdaşlığı daimi yüksək səviyyədə saxlamağı tələb edir və həyata keçiriləcək. Ancaq təkrar edirəm, təhlükəsizlik məsələlər öndədir və fərz edirəm ki, Rusiya rəhbərliyi də anlayır ki, vəziyyəti indiki şəkildə, yəni o konfliktin dondurulmuş şəkildə saxlaması çox çətinləşir. Və fərz edirəm ki, o Ermənistan rəhbərliyi ki, çalışır
hələlik o seçki qabağı, elə bil ki, o mahiyyət üzrə danışıqlardan boyun qaçırmaq, bu yanaşma qeyri mümkündür və Azərbaycan da bunu sərt şəkildə bu məsələni qoyur və düşünürəm ki, Rusiya rəhbərliyi də Paşinyanı çatdıraraq çalışacaq onlara izah etmək ki, süni şəkildə prosesləri dondurub saxlamaq daha mümkün deyil. Təşəkkür edirəm. Biz yenə də məsələnin siyasi tərəfinə qayıdacağıq. Üsmən, mən istərdim ki, iqtisadi məsələləri, iqtisadi söhbətimizi, yəni mövzunun bu səfərin daha doğrusu iqtisadi xarakteri ilə bağlı fikirlərimizi davam etdirək və sənədlər içərisində çox mühüm önəm kəsb edən, diqqəti cəlb edən bir sənəd var. Bu, kiçik və orta sahibkarlığın inkişafı üzrə tədbirlər planıdır. Və bugün Azərbaycan qeyri-neft sektorunun inkişafı istiqamətində, xüsusən də sahibkarlığın inkişafı istiqamətində kompleks addımlar atır. Cənab Prezidentin daim diqqət mərkəzində bu sektor. Bax, imzalanan bu sənəd tədbirlər planı Azərbaycanda və eləcə də Rusiyada sahibkarlar arasında əməkdaşlıq münasibətlərinin inkişafı baxımından, kiçik və orta sahibkarlığın inkişafı baxımından nə kimi perspektivlər vəd edir? Buyurun. Təbii, Şəmin, çox doğru vurğuladınız. Ümumiyyətlə, son illər ərzində cənab Prezident tərəfindən imzalanan sənədlər kiçik orta biznes sahibkar, ümumiyyətlə bütün deyərdim sahibkarların sahibkarlıq bizim sahibkarlarımız üçün yaradılan şəraitlərin çox ciddi bir inkişafı deməkdir və son vaxtlar keçən il cənab prezidentin imzası ilə yaradılan kiçik ortaq biznes inkişaf agentliyi də yəni mən vurğulamaq istəyərdim ki, çox önəmli və çox vacib bir qurumlardan biridir və təbii siz də vurğuladığınız kimi bu olan səfər çərçivəsində imzalanan sənədlər arasında bu sənəd də çox əhəmiyyətli bir sənəddir. Belə ki, Kiçik Orta Biznes İnkişaf Agentliyi Azərbaycan tərəfindən və Rusiyada kiçik orta subyektlərin sahibkarlığının inkişafı dövlət federal qurumu arasında imzalan bir yol xəritəsidir. Ümumiyyətlə, məlumat üçün demək istəyərdim ki, bu iki qurum arasında bundan əvvəl də anlaşma memorandumu imzalanmışdı. Həmin anlaşma memorandumu çərçivəsində nəzərdə tutulan tədbirlərin bu, belə deyim, ardıcıl, belə məntiqi bir davamıdır ki, və onların yol xəritəsidir. Tədbirlər planlıdır, nələr olacaq? Burada təbii ki, hər ülkə arasında kiçik orta biznes subyektlərinin marketing, informasiya mübadiləsinin olmasıdır. Biznes assosiasiyaların və digər qurumların arasında yaradılan imkanların daha əlaqələrin daha genişləndirilməsidir və ən əsas məsələlərdən biri kontakt birjaların yaradılmasıdır. Bəli. Eyni zamanda da hər iki ölkədə keçirilən satın alma tenderlər haqqında məlumatların təqdim olunmasıdır və təbii ki, bu çox önəmlidir və kiçik orta biznes subyektlərinə bu imzalanan yeni sənəd yol xəritəsi çox ciddi bir formada dəstək verəcək, inkişaf verətirəcəkdir. Hafiz müəllim Azərbaycan-Rusiya İşgüzar Şurasının haqqında danışdı. Mən də bir vurğulamaq istəyərdim ki, bu şuranın yaradılması da cənab prezidentin tövsiyəsi ilə yaradılıb. Bu şura çox önəmli bir şuradır. Bu da yeni bir platformadır ki, bizim Azərbaycan sahibkarlarımız, ixracatçılarımız məhz bu şura vasitəsilə Rusiya Federasiyasında özlərinin tərəfdaşlarını tapa bilirlər, əlaqələr qura bilirlər, genişləndirə bilirlər bu artıq mövcud əlaqələrini və təbii ki, bu iki dövlət arasında olan münasibətlərin artan templə inkişaf edən bu ticarət dövriyyəsi bir daha onu göstərir ki, cənab prezident tərəfindən imzalanan sənədlər, imzalanan fərmanlar və bu təşəbbüslər vaxtı-vaxtında icra olunur və ciddi bir əməli nöqtəyə nəzərindən nəticələr verir. Və Yusuməm, yəni Hafiz müəllim çox önəmli məqamlardan birinə toxundu. Həmin sənədlərdən irəli gələrək, bu sənədlərin qarşıya qoyduğu vəzifələrdən biri də ticarət evlərinin yaradılmasıdır. Təbii. Məsələn, bax, Rusiyada ticarət evlərinin yaradılması istiqamətində hansı addımlar atılması planlaşdırılır? Tamamilə doğrudur. Çox önəmli bir, yeni bir institutdur və artıq məlumat üçün deyim ki, 2017-ci ildən etibarən İqtisadiyyat Nazirliyi tərəfindən ticarət evləri bir neçə ölkədə ticarət evləri açılmışdır. Belə ki, Belarusiyanın paytaxtı Minsk şəhərində, Ukraynanın paytaxtı Kiyev şəhərində və ən vacib mən vurğulamaq istəyərdim ki, Avropa İttifaqı ərazisində ilk Azərbaycan ticarət evi Latviyanın paytaxtı Riqada və Rusiya Federasiyasının Həştərxan şəhərində iş mərkəzində yaradılan ticarət evi çox önəmlidir və bir məsələni də vurğulamaq istəyərdim ki, cari ilin 2 sentyabr tarixində Çinin Urumqi şəhərində Azərbaycanın ilk
şərab evi açılmışdı və bu da çox önəmli bir məsələdir ki, bu cənab prezident tərəfindən də qoyulan tapşırıqların qeyri-neft sektorunun şahələndirilməsi və məhsulların coğrafiyasının genişləndirilməsi nöqtəyi nəzərindən bu institut çox önəmlidir və təbii vurguladığınız kimi və artıq mən sadaladığım ticarət evləri arasında artıq Rusiyada fəaliyyət göstərən Həştərxan iş mərkəzi çərçivəsində ticarət evi var. İlin sonuna qədər Rusiyanın paytaxtı Moskva şəhərində, Sankt-Peterburqda bizim şərab evlərimizin, ticarət evlərinin, Yekaterinburq şəhərində ticarət evlərinin açılması nəzərdə tutulur və təbii ki, bu proses davam etdiriləcək. İxrac missiyaları, vahid ölkə stendləri ilə iştirakımız belə ki, cari ilin sentyabrın ortalarında Rusiyanın ən böyük qida sərgisi World Food Moskva sərgisində Azərbaycanın 30-dan çox şirkətlə təmsil olunacaq və bir məsələni də mən çox vurgulamaq istəyərdim ki, artıq ikinci ildir ki, ardıcıl olaraq Azərbaycan həmin sərgidə ölkə partner statusuna malikdir və təbii ki, bu ticarət evlərinin yaradılması həm 2018-ci ilin sonuna qədər, 2019-cu ildə də Rusiyanın digər müxtəlif bölgələrində həm ticarət evlərinin, həm sahəvi olaraq şərab evlərinin açılması, çay evlərinin açılması bu yaxınlarda onda məlumat üçün bildirmək istəyərdim ki, ilin sonuna qədər Həştərxanda yaradılan iş mərkəzi bazasında həm Azərbaycan şərab evi, həm Azərbaycan çay evi fəaliyyətə başlayacaqdır. Bu bizə nə verəcəkdir? Yəni artıq natiqlər vurguladığı kimi Azərbaycan-Rusiya ticarət əlaqələri artır. 2,5 milyard təbii, bu çox böyük bir rəqəmdir və bu rəqəm artacaq. Çünki ticarət evləri bütün yaradılan şəraitlərdən belə deyim, ən əməli nöqtəyi nəzərdən ən praktik bir institutdur. Belə ki, bizim ixracatçılarımız həmin ticarət evləri vasitəsilə öz məhsullarını Rusiyada, Rusiya şəbəkə marketlərində, fərqli satış nöqtələrində tam olaraq rahat bir formada o rəflərə çıxardıb məhsullarını sata bilərlər. Nəticə nə olacaq? Təbii ki, artıq vurgulanan belə deyim, artım temp dinamikası daha da çox bir dinamizmlə daha çox inkişaf eləyəcək və təbii ki, bu çox önəmli bir prioritet məsələlərindən birinə çəkdir. Təşəkkür edirəm, minnətdaram və burada əlbəttə ki, imzalanan sənədlər ilk növbədə iki ölkə arasında investisiyaların axınına bir dinamizm gətirməyə baxımından mühüm önəm kəsb edir. Məsələn, həmin birgə bəyanatda qeyd olundu. Məsələn, Rusiyanın P-Farm şirkəti 2019-cu ildə Azərbaycanda açılacaq dərman istehsalı müəssisəsinin tikintisinə 74 milyon dollar sərmayə yatırıb və yaxud da Gazprom Bank Sumqayıt Kimya Sənaye Parkının inkişafına 750 milyon dollar sərmayə yatırıb və həmin tədbirdə xüsusi olaraq Şimal-Cənub Nəqliyyat Dəhlizi ayrıca olaraq qeyd olundu və bu dəhlizin yaradacağı imkanlara toxunuldu. Məsələn, mən istərdim ki, Prezident İlham Əliyevin fikirlərini bir daha qeyd edim. Bu il ötən ilə müqayisədə Şimal-Cənub Nəqliyyat Dəhlizi ilə 100 dəfə çox yük daşınıb və bu yalnız başlanğıcdır. Çünki bu iri miqyaslı qlobal layihə ölkələri və qitələri əhatə edəcək və bununla da ölkələrimizin tranzit imkanları artacaq, minlərlə yeni iş yeri yaradacaqdır. Və Vladimir Putin Qərbi Avropa bazarlarını Asiya istehsalçıları ilə birləşdirəcək beynəlxalq Şimal-Cənub Nəqliyyat Dəhlizinin yaradılmasını ən perspektivli layihələrdən biri hesab edirik. Marşrutun ayrı-ayrı hissələri üzrə iş aparılır. Gələn il ölkələrimiz Samur sərhəd çayı üzərindən körpünün tikintisini başa çatdırmaq niyyətindədir. Təbii ki, Şimal-Cənub Nəqliyyat Dəhlizi tam olaraq işə düşəndən sonra biz ticarət dövriyyəsinin bir neçə dəfə artmasına şahid olacağıq. Kiçik və orta sahibkarlıq, ümumiyyətlə sahibkarlığın inkişafı istiqamətində sistemli addımlar atılacaq. Bax, mən istərdim belə bir sualla müraciət eləyim sizə. Hafiz müəllim, yəni sənədlər öz yerində, sənədlərin yaratdığı imkanlar öz yerində, amma bugün Azərbaycan və konkret olaraq sahibkarlığın inkişafı istiqamətində, qeyri-neft sektorunun inkişafı istiqamətində hansı addımları atmağı planlaşdırır? Yəni perspektivdə hansı hədəflərimiz var? Rusiya ilə Azərbaycan arasında sənədlərin yaratdığı həm imkanlar, həm ümumiyyətlə regional əməkdaşlıq baxımından ortaya qoyan perspektiv vəzifələr baxımından biz nə deyə bilərik? Yəni, qarşıda hansı hədəflərimiz var və biz xüsusən də Rusiya iqtisadiyyatından hansı istiqamətlər üzrə yəni, istifadə edə bilərik və əməkdaşlıqları dərinləşdirə bilərik? Rövşən müəllim, sualınız bir neçə istiqaməti əhatə eləyir. Mən ilk öncə qeyd etmək istərdim ki, Rusiyanın Airfarm şirkəti ilə bir cəhəzatçılıq zavodunun yaradılması istiqamətində işlər aparılır. 2016-cı ildə Pirallahı Sənaye Parkında zavodun təməli qoyulmuşdur. Vurguladığınız kimi 2019-cu ildə fəaliyyətə başlaması nəzərdə tutulur. 90-a yaxın dərman vasitələrinin istehsalı nəzərdə tutulur və eyni zamanda 200-ə yaxın yeni iş yerinin yaradılmasıdır. Bu layihənin icrası iş adamları arasında belə deyək, əlaqələrin inkişafına, eyni zamanda Azərbaycanla Rusiya arasında yeni bircə layihələrin stimullaşdırmasına, yeni bircə uğurlara imza atmasına tövbə verəcəkdir. Bu istiqamətlərdən biridir. Bəli.
Eyni zamanda digər bir istiqamət Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizini qeyd etdiniz. Mən bildirmək istəyirəm ki, Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi Azərbaycan üçün çox önəmli olan layihələrdən biridir. Cənab Prezidentin verdiyi tapşırıqlara uyğun olaraq qeyri-neft sektorunun diversifikasiyası istiqamətindən çox mühüm layihədir. Layihə məlum olduğu kimi Hindistandan başlayır. İran körfəzi İran ərazisindən, Azərbaycan ərazisindən Rusiya və Şimali Avropa ərazisini əhatə edir. Layihə bir çox ölkələrə əhatə edir və Azərbaycan burada tranzit bir mərkəz roluna çevrilir. Azərbaycan bir hub roluna çevrilir. Məlum olduğu kimi biz nəqliyyat dəhlizlərinin qoşağında yerləşirik və bu layihənin icrası Azərbaycana əlavə dividendlər gətirəcək və qeyri-neft sektorunun inkişafına ciddi töhfə verəcək, yeni iş yerlərinin açılmasını təmin edəcəkdir. Bəli. Qeyd etdiyiniz kimi 100 dəfədən çox artım müşahidə olunmuşdur. Daşımaların həcmində Şimal-Cənub nəqliyyat dəhlizi vasitəsilə Azərbaycan ərazisində demək olar ki, bu istiqamətdə bütün zəruri infrastruktur və logistik işlər tam başa çatdırılmışdır. Sonra siz Samur yalama avtomobil yolu körpüsünü qeyd etdiniz. Bu istiqamətdə də Rusiya tərəfi ilə ciddi iş aparılır. Layihə hal-hazırda icra olunur. Layihə ümumi dəyəri 38 milyon manat həcmində qiymətləndirilir. Azərbaycan tərəfindən 10 milyon manat həcmində vəsait ayrılmışdır. Müvafiq qaydada Rusiya tərəfi ilə birgə işlər davam etdirilir və 2019-cu ildə layihənin başa çatması nəzərdə tutulur. Bu layihələrin icrası ümumilikdə yeni iş yerlərinin yaradılması, Azərbaycanla Rusiya arasında ticarət dövrəsinin artırmasına əhəmiyyətli dərəcədə töhfə verəcəkdir. Və yenə də sahibkarlığın inkişafı. Bəli, bəli, yenə də sahibkarlığın inkişafı. Əslində biz danışdığımız bütün istiqamətlər sahibkarlar üçün çox mühüm imkanlar yaradır. Geniş fəaliyyət platformaları yaradır. Sadəcə olaraq sahibkarlar da aktiv olmalıdırlar və bu imkandan yararlanmalıdırlar. Bəli, təbii ki, son səfər onu göstərdi ki, sahibkarlar kifayət qədər aktivdirlər. İmzalanmış 17 sənəddən 6-sı konkret olaraq iş adamları arasında imzalanmışdır və bu sənədlər konkret əməkdaşlıq istiqamətlərini müəyyən edir və konkret layihələrin icrasını özündə əks etdirir və hesab edirik ki, bu sənədlərin icrası yeni birgə layihələrin stimullaşdırmasına ciddi töhfə verəcəkdir. Regionlar arası əməkdaşlıq məsələsinə toxundunuz. Azərbaycan Rusiyanın regionları ilə sıx əməkdaşlıq edir. 70-dən çox subyektlə əməkdaşlıq həyata keçirilir. 17 subyektlə ticarət-iqtisadi əməkdaşlıq haqqında sazişlər imzalanmışdır. Bu yaxınlarda Rusiyanın növbəti regionlararası Azərbaycan-Rusiya forumunun keçirilməsi nəzərdə tutulur. Forum çərçivəsində hal-hazırda hazırlıq işləri gedir. Arxangelsk, Leningrad, Tümən vilayətləri ilə əməkdaşlıq haqqında sazişlərin imzalanması və eyni zamanda iş adamları arasında yeni birgə layihələrin imzalanması istiqamətində müvafiq işlər aparır. Mən qısa bir haşiyə çıxmaq istəyirəm. Azərbaycan-Rusiya əlaqələrinin inkişafında vacib bir element kimi hökumətlərarası iqtisadi komissiyanı vurğulamaq istərdim. Cənab Prezidentin 25 iyun 2018-ci tarixli sərəncamı ilə İqtisadiyyat Naziri Azərbaycan tərəfindən komissiyanın həmsədri təyin olmuşdur. Rusiya tərəfindən də komissiyanın həmsədri Rusiyanın İqtisadi İnkişaf Naziri Maksim Areşkin təyin olmuşdur. Hökumətlərarası komissiyanın fəaliyyəti bu sahədə vacib məlumatlardan biridir. Belə ki, hökumətlərarası komissiya imzalanmış sənədlər, yol xəritələrinin icrası, müvafiq proqramların həyata keçirilməsi istiqamətində əlaqələndirici funksiyanı yerinə yetirir. Təşəkkür edirəm və hökumətlərarası komissiyadan danışdır. Asım, mən çox istərdim ki, yəni biz parlamentlərarası fəaliyyətdən də bir danışaq. Siz həmin komissiyanın üzvüsünüz. Bax, bugün Azərbaycanla Rusiya parlamentlərarası əməkdaşlıq istiqamətində biz nəyə nail olmuşuq? Hansı istiqamətdə addımlar atılır? Real nəticələr nədir? İndi, təkcə bu il mən bilən iki böyük görüş keçirilib. Həm Azərbaycan parlamentlərinin üzvləri Moskvada olublar və bu həmkarları ilə müzakirələr aparırlar. Həm Rusiya parlamentinin üzvləri, mən bilən lap bir dəfə yox, iki yoxsa üç dəfə Bakıda olublar. Bir dəfə Cocuq Mərcanlı olublar. Bəli, Cocuq Mərcanlı. Beynəlxalq konferans keçirildi. Ancaq onunla yanaşı əlavə iki görüş də keçirilib. Yəni, biz öz həmkarlarımızla daimi sıx diyalogdayıq. Bu həm beynəlxalq məsələləri, müzakirələri var. Yəni, üçüncü qurumlarda birgə ya yaxın mövqeydən çıxış etmək məsələləri var. Həm də regional təhlükəsizlik məsələləri, Rusiya-Azərbaycan münasibətlərini dərinləşdirmək, qumanitar məsələlər, insani problemlərin həlli. Bunlar hamısı müzakirə olunur və hər halda parlament tərəfindən daimi dəstək alır. Biz bu vaxta kimi bir məsələnin də iki tərəfli münasibətə aid olan
parlament tərəfindən nəinki onları belə deyək, ləngitməmiş, əksinə olaraq təşəbbüslə çıxış edərək çalışmışıq ki, o lazımı münasibətlər genişləndirsin həm insanların əlaqələrin möhkəmlənməsi üçün, həm də bizim cürbəcür subyektlarımız, təhsil, mədəniyyət, iqtisadiyyat, bütün bu xətlərlə. Və Rasim, mən bir sualla da müraciət eləmək istərdim sizə. Faktik olaraq Azərbaycan və Rusiya prezidentlərinin birgə ərsəyə gətirdiyi ən önəmli layihələrdən biri də Beynəlxalq Humanitar Forumdur. Bakı Beynəlxalq Humanitar Forumu. Bu da artıq 5 iclas keçirilib. Bu yaxınlarda artıq, yəni bu ilin sonunda 6-cı iclas da keçiriləcək. Elədir, özü də hər halda Rusiya prezidentinin dilindən səsləndi. Mən az qala hiss etdim ki, bəlkə də o özü də gəlib bu forumun birinə qatıla bilər. İndi Azərbaycanda keçiriləcək və payızda hər halda yüksək səviyyədə daimi Rusiya tərəfi bu forumlarda iştirak edir. Və əlbəttə iki ölkəni birləşdirən ən mühüm məsələlərdən biri də mədəniyyətdir, qeyd etdiyimiz kimi təhsildir. Məsələn, insani əlaqələr, bəli. Yəni ən böyük Cənubi Qafqazda Rus icması Azərbaycanda yaşayır. Azərbaycanda Rus dilində tədris edilən 340-dan çox məktəb var. Yəni bunlar tam Rus məktəbləri deyil, o bütün Rus dilini tədris edir. Orada bəli. Rus dili, bəli, bölmələri. Və eləcə də Rusiyanın aparıcı universitetlərinin 2 filialı mövcuddur. Bununla yanaşı, bütün universitetlərimizdə bizim Rus bölməsi indiyə kimi mövcuddur və Rus dilində təhsil almaq imkanları var. Hafizəm, bir qədər öncə siz ümumi sənədlərin adını çəkdiniz, amma istərdik ki, konkret olaraq bir sənədə də ayrıca toxunaq. Bu, Azərbaycanda qaz ticari avtomobillərinin yığım istehsalının inkişafı sayəsində əməkdaşlıq haqqında sazişdir. Və tam əminliklə söyləmək olar ki, bu sazişin özü Azərbaycanda avtomobil istehsalı prosesində keyfiyyətcə yeni mərhələnin başlanması ola bilər. Və məsələn, mən xatırlayıram, biz bu yaxınlarda eyni zamanda Xəzər Avtomobil Mərkəzinin açılışını etdik. Bax, bu baxımdan həmin sazişdən irəli gələrək Xəzər Avtomobillərinin də Rusiya bazarına yol tapması nə kimi real görünür? Yəni, necə, hansı perspektivlər vəlidir? Rövşən müəllim, həmkarım Yusuf müəllimin qeyd etdiyi kimi imzalanmış sazişə uyğun olaraq Hacı Qabul Sənaye məhəlləsində müvafiq avtomobillərin yığılması nəzərdə tutulur. Layihənin ümumi dəyəri 14 milyon Azərbaycan manatıdır. 150 iş yerinin yaradılması və il ərzində 1000 avtomobilin istehsalı nəzərdə tutulur. Vurğuladığınız kimi bu yaxınlarda Azərbaycan istehsalı olan Xəzər avtomobilləri Rusiyanın paytaxtı Moskva şəhərində keçirilmiş beynəlxalq avtomobil sərgisində nümayiş olmuşdur və sərgi iştirakçıları tərəfindən diqqətlə, maraqla qarşılanmışdır. Və gələcəkdə Azərbaycanda istehsal olunan avtomobillərin xarici ölkə bazarlarına ixracı nəzərdə tutulur. Bu artıq, yəni Azərbaycan brendinin artıq digər bir istiqamətdə, avtomobil istehsalı istiqamətində xaricə tanıdılması və təbliğ olunması deməkdir. Bəli. Minnətdaram. Təşəkkür edirəm. Studiyaya gəldi, suallarımızı cavablandırdınız. Faktiki olaraq biz studiyamızda Azərbaycan-Rusiya münasibətlərinin iqtisadi, siyasi tərəfləri barədə mədəniyyət və humanitar sahələri barədə ətraflı fikir mübadiləsi apardıq. Əlavəniz varmı? Mövzu genişdir. Düşünürəm ki, hələ bu mövzunu ayrı tərkibdə də müzakirə etmək imkanı olacaq. Hər halda iki ölkə rəhbər arasında sıx əməkdaşlıq münasibətləri gələcək inkişaf istiqamətlərindən perspektiv nəticələrdən xəbər verir. Təbii ki, mən vurğulamaq istəyərdim ki, artıq Rasim müəllim dediyi kimi siyasi əlaqələrin çox yüksək səviyyədə olması olduğu üçün bu bir mənalı şəkildə sahibkarlığın inkişafına da böyük bir dəstək verir, bir tövbə verir. Yəni, rus dili özü böyük bir amildir. Çünki bizim yəni, ticarəti edən zaman bizim sahibkarlarımızın yəni, heç bir rus dili ilə bağlı olan hansısa dil bariyerləri, dil problemləri olmadığı üçün təbii ki, bu da yəni, öz nəticəsini verir və bu siyasi əlaqələr bizim həm ticarət dövriyəmizdə, həm Hafiz müəllim vurğuladı, bizim ilk ticarət nümayəndəmiz məhz Rusiya Federasiyasına təyin olunmuşdur. Bir daha ciddi bir formada bir göstəricidir ki, prioritet məhz Rusiya Federasiyası bazarıdır və mən inanıram ki, siz də vurğuladığınız kimi və Cənab Prezidentin mütəmadi sahibkarlara görüş zamanı dediyi məsələlər də çox vacibdir ki, sahibkarlar çox fəal olmalıdır. Bütün yaradılan şəraitlərdən fəal yəni istifadə etməlidirlər, həm ticarət nümayəndələri, həm ticarət evləri, həm digər Azərbaycan-Rusiya İşgüzar Şurası bu çox gözəl platformalardır və sahibkarlarımız üçün yalnız və yalnız ciddi hər gün işləmək lazımdır. Aktiv fəaliyyət göstərmək lazımdır ki, bu ticarət dövriyyəsində öz əksini rəqəmlərdə tapsın. Rövşən müəllim, sonda bir məsələni qeyd etmək istərdim. Cənab Prezidentin rəsmi səfəri zamanı imzalanmış sənədlər zəngin olan hüquq müqavilə bazasını daha da genişləndirməklə yanaşı, müxtəlif sahələrdə, ticarət, iqtisadiyyat, humanitar, səhiyyə, sosial, turizm sahələrində əlaqələrin inkişafına mühüm töhfə verəcəkdir. Eyni zamanda səfər çərçivəsində imzalanmış
fəaliyyət planında nəzərdə tutulmuş yol xəttlərinin imzalanması Azərbaycanla Rusiya arasında əlaqələrin genişləndirməsinə, Azərbaycan kənd təsərrüfatı məhsullarının Rusiyaya ixracının stimullaşdırmasına ciddi töhfə verəcəkdir. Təşəkkür edirəm. Minnətdaram studiyaya gəldiniz, suallarımızı cavablandırdınız. Əziz tamaşaçılar, siz günün nəbzi verilişinə baxdınız. Bizim qonaqlarımız Milli Məclisin deputatı, Azərbaycan-Rusiya parlamentləri arası əlaqələr üzrə işçi qrupunun üzvü Rasim Musabəyov, İqtisadiyyat Nazirliyinin Dövlətlər Arası İqtisadi Əməkdaşlıq Şöbəsinin müdiri Hafiz Zeynalov və Azpromo-nun rəhbəri vəzifələrini icra edən Yusif Abdullayev idi. Biz qonaqlarımızla Azərbaycan-Rusiya münasibətləri, sentyabrın 1-də Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya səfəri, imzalanan mühüm sənədlər və verilən birgə bəyanat, bu bəyanatın əhəmiyyəti barədə ətraflı fikir mübadiləsi apardıq. Görüşmək ümidi ilə. Salamat qalın.